I'm imagining a lot of happy people. And most of you are with someone you love. Well, you are the lucky ones. All over the world there are... Salam. Bu videonu çəkməyə məqsədimiz odur ki, sizin qarşıdan gələn 8 martımızı təbrik eləyək. Daha doğrusu saat 12-dən sonra paylaşacağıq deyə, burada 8 martımızı sizi təbrik eləyirik. Bu videonu Azərbaycanda çəkmək məqsədimiz odur ki, heç olmasa bir dəfə də bizim Azərbaycanca videomuz olsun. Bəli, və Azərbaycan dilini başa düşmən Azərbaycanlılardan üzr istəyirik. Hətta qınıyırıq. Hətta. Və demək istəyirik ki, gül almasaq da, kinder almasaq da, ürəyimiz sizinlədir. 23 fevralda bizə corab almasaz da, Rexona almasaz da, ürəyimiz sizinlədir. Natconfinin hələ ki verməmişsizsə, heç Natco-ya gəlməyəcəksizsə də, ürəyimiz sizinlədir. Bu video like eləməsəz də, komment yazmasaz da, ürəklərimiz sizinlədir. Uhuuu! Fireball!